karşı hazır olun. Hedefi vurun. O patrondur. Onu vurmaq olmaz. Çünki o hər kəsin sevimlisidir. Özünü sevdirən patron. Armudu istəkanda çay, ürəyimiz yananda çay. Ürəyim yandı axı. Ay, dadlısan, dadlısan, Əkbər çay. Ətirlisən, dadlısan, Əkbər çay. Abalam, Əkbər çay. Armudu istəkanda çay. Bəh, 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 bəh. Ay, belə hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Azad Azərbaycandasız, ATV kanalında 5 gəlin nə etdi qızlar? Başladı. Şükür, şükür. Mən deyirəm də, mən artıq 5 gəlində xoru mütləq şəkildə təşkil etməliyəm. Artıq alışır qızlar. Siz necəsiz? Yaxşısız? Elə biz də yaxşıyıq. Çay içirik, çünki hava soyuqdur. İndi qızlarımız qəşək kartof soysalar, yaxşı püre də pişirərik. Canım sizə desin, bəlkə yanında bir kotlet də oldu. Qızartma da eləyərik, möcüzə yaxında möcüzəli bir kartof pişirərik. Bir sözlə, hər şeyi etmək mümkündür. Tək ki, insan istəsin. Cehiz uğrunda mübarizə davam edir. Elə bir kartofu palçığa batırıb yığmışdım qaba. Gülnarın sirri. Yeməyin dadına baxmayacağım, Elma xanıma da deyəcəm. Niyə səbəbi? Qaynananın cavabı. Bazar deyil bura. Bəli. Cırma yaxa oynamır. Gizlilər aşkara çıxacaq. Örtülü bazar, sülhanı pozar. Nəticəni gözləyir. Pişiyin əli ətə çatmayanda deyir, iyi verir. Bütün bunlar birazdan beş gəlində. Beləliklə, cehiz uğrunda yarışımız nədən ibarətdir, indi görəcəksiniz. Qızlar, sizə vaxt təyin edəcək. Mən bunları yığışdırım bu tərəfə. Bir, belə deyək də, böyük bir qab, tas, içində kartof. Beləliklə, siz nə edirsiniz? Soyursunuz, yanınızı yapsınız. İndi qabıqlar üçün vedrə də qoyulub bura. Elə eləmin ki, burada da kartof zibilə qarışdırma, belə şeylər etməyin. Kim səliqəli? Kim daha gözəl, daha təmiz bizə kartof təqdim edəcək? Ola bilər ki, bu 20 dənə eləsin, amma əksanə bir 10 dənə eləsin, amma gözəl, təmiz. Heç 20-yə, məsəl üçün, 20-ni biz saymayacaq. Yəni, o qədər təmiz olmalıdır ki. Aydındır mı? Nəsə sualınız varsa deyin. Uğurlar. Uğurlar, beləliklə. 6 dəqiqə məncə bəsdir. Getdik. Vaxtı dayandırıram, çünki vaxtımız dayandı. Niyə? Vaxt bitdi. Stop. Əlinizdə əgər soyursunuzsa, onu tamamlayın və salam. Qabıqları yığışdırırıq və keçirik sayıma. Oy, qutaq. Sayaq. Elə belə baxanda mən belə başa düşdüm ki, ən çox Gülnar soyub kartofu. Gülnar soyub kartofu. Sən niyə belə az elədin? Özdə, bu. 6. Böyüklərini soymuşam, özdə hamısını. Sayın hamınız qızlar. Sayın. Beləliklə, İnstagram dostlarımızı da buradan salamlayıram. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, onlarla yenidən canlı bağlantı quracam. Belə, qızlar artıq öz soyduqları kartofu hesabladılar. Buyurun. Təmiz eləyiblər, çox qəşəng soyublar. Yəni, hətta o qara quralarını belə çıxardılar. Sadəcə, çox az etdim, heç 10 ədədə çatdıra bilmədim. 7 dənə gəldi Nərmindən, 10 dənə gəldi Əksanədən, 13 nəsdi, 14-də bəsdi. 14-dür? Bəli. 13 nəsdi, 14 bəsdi. Real olaraq, yəni bir kartofla söhbəti bağlaya bilərik də. Böyük 2 dənəmizdə standart seçmişəm.
Soymağım da çox qəşəngdir, tərtəmiz. Elə deyir ki, elə bir müştəriyəm, bazardayam, o da satıcıdır. Satışa çıxartmışam. Deyir, soyulmuş kartofumuz var. Gəlin, ay müştəri. Özü də tavuz kartoşkası. Ay, bu deyir, bu deyir bizim tarlanın. Şəmçi. Burada. Nə gözəldir, nə qəşəng tarla qızları. Bizim tarlanın, baxın, hazır kartofları. Görürsünüz necədir? Burada da bizim beş gəlinin qızlarının soyduğu, bax, bu cür kartoflar. Hansı sərfidir? Əlbəttə ki, bu. Biz artıq bişik. Beləliklə, növbəti tapşırıq nədən ibarətdir? İndi görəcəksiniz. Getdik. Mətbəx yaxşı yerdir. Qışda əsl elə insanın cəlb olunacağı bir yerdir. Çünki yaxşı ətirli yeməklər olur burada. Xüsusən də peşəkar aşbazlar olanda bilirsən ki, fərqli-fərqli ideyalar olur. İlgün, salam, xoş salam, gəldin. Keçən dəfə bu qiyafədə deyildin, deyəsə. Aynen. Başqa, yəni bu efirimiz üçündür, yoxsa sırf iş yerində də? Sırf efir üçündür. Sırf artıq efir üçündür. Ağlı, daha doğrusu qırmızılı və qaralı. Keçən dəfə ağ idi, yadımdadır. Bəli, iş demişkən, iş insanın cövhəridir. Hər birimizin iş yeri olanda sevinirik, səhər oyanır və gedirik işə. İş demişkən, iş yerin hardadır? Bilirəm ki, Targovda, Zərifə Əliyeva. Zərifə Əliyeva, 19-23-də yerləşir, Targovda. Adı? Catwalk bayalıdır. Bu nə deməkdir? Catwalk və əşib bir şey deməkdir yəni. Cat, bildim. Niyə vəhşi bəs? Yəni, niyə məhz restoranın adı vəhşi pişik? Orada nə baş verib sizdə? Anlamadım, bir danışın, görüm restoranda nəsə olub orada. Yəni, fərqlənmək üçün yəni, elə biz görürüz. Fərqlənmək üçün. Hazırlayacaq, nə bişirəcək, deyir pişiyin əli ətə çatmayanda deyir, iyi verir. Ya da ki, ümumiyyətlə, pişik əti çox sevəndir və vəhşi pişik restoranı adından biz bugün deyəsə ət yeməyi yiyəcək, elə mi? Nədir yeməyimizin adı? Yeməyimizin adı kakaziryasdır, yəni... Kakaziryas? Kasadiryas. Aa, kasadiryas, bu nədir? Kasablanka kimi gəldi, İspan mətbəxindən. Yəni, İspan yeməyidir, bəli. Nə? İspan mətbəxindəndir. Mətanə kəllədir də, bax, Kasablanka getdi, çıxdı yeməyə, İspan gördünüz ki, mən nəyəsə də bu barədə suram, qısım. Aha, bu lavaş arasıdır. Bəli, lavaş arası olacaq. Onlar lavaş yiyir ki. Qoy, mən Kasablanka-dan bir mahnı qoyum, çox xayiş edirəm bir şey. Aha, siz deyin, mənə maraqlıdır, lavaşın arasında nə olacaq? Bəli, bişəcək. Bibərdir, kartoşkadır, soğandır, gödənəkdir. Bunlar hamısı qarışıq. Bəli, amma kartoşka ayrı yanında olacaq. Aha, bu ayrı olacaq. Deməli, içli isə buruqlu bir şey. Çünki ət yeməyi, ət dadlı olur axı, ət yeməyi dadlı olur. Yəni, soğanda belə duru yağda olmalıdır ya, şit yağda? Duru yağda pişəcək. Duru yağda. Sobalıq heç nə yoxdur ki? Sobalıq heç. Sobalıq heç nə yoxdur. Bugün biz yalnız tava ilə də işimiz. Aha, olsun. Elə isə qızlar, göbələk də var hələ. Mən amma təsvir edirəm ki, dadlı. Bu çox dadlı bir şey olacaq. Aha, olsun. Qızlar, ilk dəfədir ki... Yeni bir şey olur. Hə, yenidir, yeni demişkən, elə yeni il qabağı, bax, süfrənizdə biraz fərqliliyəliyək də paytaq salatı, dolma, aş. Bu elə bir yeməkdir ki. Paytaq salatı. Evdə də hazırlayalım, tez hazırlayalım. Mən elə ona görə deyirəm. Məsəl üçün, bax, dünənki balığın sousu, canım sizə desin, nə bilim, müxtəlif salatlar hazırlanır burada. Baxın, indi, keçən nə hazırladıq? Su. Çox gözəl idi, çox dadlı bir şey idi. Olsun, bu da İspan mətbəxindən olsun. Başlayaq. Beləliklə, içliyi hazırlayırıq, ən maraqlı vəziyyət, bəs göbələk? Göbələk əlavə edəcəyik. Aha, hamısı, yəni bir-birinin üzərində bişən bir şeydir. Ən tez bişən məhsul göbələkdir. Göbələk. Geç. Tez. Aynı, bizim sən geç, ona görə.
siz çox gözəl göstəriş verə bilərsiniz. Amma baxaq görək, bizim qızlar nə götürüblər sizin elədiyinizdən. Bir-bir gətirin bura qızlar, siz də baxın dadına, siz də fikrinizi söyləyəcəksiniz. Siz nə fikirdə oldunuz? Mənim fikrimcə dadlı olan yemək, xanımın yeməyi oldu. Və siz sağ olun, görünüşcə o... Bəs nərminin? Nərminin yeməyi belə deyilsə, görünüş yaxşıdır, doğranmaq səhv doğranır. Yəni, bir dəfə görsək deyim, düz doğramadır. Kartoşka, yəni, o bizlərə baxaraq duzu normal idi. Normaldır, hə? Bəli. Yəni, orta vəziyyətdə də, amma kasaciliyasının özü yaxşı vəziyyətdə deyil. Görünüşü yaxşı deyil. Amma dadı pis deyil. Dadı pis deyil. Dadım deyil. Görünüşü ya düzgün güzəl. Görünüşü düzgün güzəl. Qaldı ki, bu iki yeməkdə yemək görünüşü çox qəşir. Yəni, mənim fikrimcə, bizdə eynən çıxır. Doğranış, düzülüş. Düzülüş, yəni, xoşuma gəldi. Xanımda isə yaxşı idi, amma kardoşka çox pisindədir. Duzsuz. Yeməkdə də biraz duz yox idi, kasaciliyasın üzründə. Atmıyıqlar da, duz vurmuyuqlar. Yəni, yeməkdəki duzu istiyotu yerində olmayanda... Dad biraz uzaqlaşır. Çox sağ olun usta. Əlinizə sağlıq. Mənim də yeməyim xoşuna gəldi Elmirə xanımın. Nərminin yeməyinin dadına baxmayacağım. Yəni, bu ona görə ki, onu yaylıqda Elmirə xanıma da deyəcəm. Niyə səbəbi? Deyə bizə baxmayacaq. Yəni, təsdiqləyəcək fikrimi. Çünki mən biləcəyim niyə baxmadım. Qızların da yeməyi xoşuma gəlmədi. Görünüş baxımından Fatmada biraz dizayn verilmişdi. O da usta verdi, gördüm. Əksanə də yenə, nə bilim. Belə çıxır mənə yuxurəklərinin içində hamıdan yaxşı özüm bişirdim. Və görünüş baxımından da, dad baxımından da. Neyləmsən ki, baxmırsın? İçinə baxıram. Mənim də xürəyimi də. İçimizə baxmırsın, hələ üçün çox qızartmışsın. Paxıllıq eləmək lazım deyil, qızlar. Yeyin, baxın, nuş olsun. Deyərdim ki, mən geçirmişim. Görünüş də çox qəşəng idi və həmdən də qəşəng mənim dekorum idi. Doğranış da yaxşı idi, amma obisi qızlara baxanda biri ətimi çox qızartmışdı, biri yəni bərk eləmişdi, biri duzlu eləmişdi, düzdü mən özüm də işləmişdi biraz. Amma yemək olar da, görək qaynanamız buna nə deyəcək. Qızlara verəcəm qiymət. Günnar yeməyimin dadına baxmadı. Deyir ki, mən yeməyimə əslində əlimi vurmadım, üstündəki dekoru düzəldirdim. Dekordakı yeyilmir təbii haldı yəni. Mən də ona görə Günnarın yeməyinə baxmadım və bilmirəm o necə bişirmişdisə. Amma Fatimə ilə Əksənənin yeməyinə baxdım, mən özüm normal bişirmişdim. Düşünürəm ki, çünki hər ikisinin dadı xoşuma gəldi. Həm ətin dadı xoşuma gəldi, həm kartofun. Və mənim bugün qızlara verəcəyim qiymət... Öz yeməyim çox xoşuma gəldi. Həqiqətən çox bəyəndim. Öz yeməyimdə bir də Nərminin yeməyini çox bəyəndim. Çox dadlı idi. Düzdür, mən kartoşkaya həqiqətən yadından çıxmışdı, duz töyməmişdim. Sonradan yadıma düşdü. Amma üstünə əlavə eləmişdim, tam da istədiyim kimi olmamışdı kartof. Amma yeməyimin dadı çox dadlı idi. Yəni, çox bəyəndim. Bir də Nərminin yeməyini bəyəndim. Qalan qızlarının yeməyi belə də. Bunlara da olacaq qiymətim. Pis deyil, mən... Mən anlayacaq, tu səni gəl eləmişəm. Sənki kimi kleli qalmıram. Heç nə xatırlamır. Biz dedik ki, yeni elə olur. Fikir yoxdur. Bax, onu demək istəyirəm. Gözlərim də çox yaxşı görür, maşallah, hələ eyləksiz. Çox gözəl iş deyil. Ay, sağ olun. Amma, deyil, belədir də. Ən zəif, ən zövqsüz incimə... Hamı zəcə qeyindir.
Yemək pişirəndə əlcək qoymursun. Kartof soyanda əlcəyini soyursun. Sən hər şeydən narazı olursan. Agresivsən. Agresivsən? Niyə? Nə bilim, rəqibdir. Bu oyundur bir işte. Gülnar, biz burada ilan saxlamırıq. Örtülü bazar, söydanı pozar. Burada mədəni sürətdə rəqabət aparmaq bəli, lazımdır. Bəli, bəli. Bazar deyil bura. Bəli. Cırmayaxı oynamırıq. Bütün bunlar birazdan iş gəlində. Edilib ki, mən bilmirəm hansı küçəsindən başlayım ki, hansı küçəsində, hansı prospektində yekunlaşdırım fikrimi. Yəni, hər yer artıq yeni il abu havasını bənzədir desəm, alınmır. Biz elə bilirəm ki, artıq yeni il biz dekabrın əvvəlindən nədir? Noyabrın axırından başladıq. Və hal-hazırda bizə yenə də Instagram dostlarımız qoşulub, deyəcəklər, bu nədir? Ay vətanət başında! Bu, yeni il aksesuarıdır, hərçəndə bu çələng baş üçün deyil, mən sadəcə belə bir forma verdim. Ooo, tikanlarda deşdi başımı. Yeni il ərəfəsində olduğumuz üçün, bax, bu cür çələngləri də qızlarımız düzəldəcək. Amma bugün tam fərqli bir şey, hamımız bir-birimizə hədiyə edirik yeni ildə. Hədiyə qabları istəyərdik ki, düzətmək. Ludviya xanım, Ludmila deyəcəkdim. Ludviya xanım yenə yanımızdadır, xoş gəlmişsiniz əzizim. Lidiyə xanım, bunun, bax bu hədiyə qabının düzəldilməsi üçün bu alınmıyor, bax, Lidiyə xanım özü düzəldi, özü 5 dəqiqə, indi düzdür, qızlar üçün bu çətin olar, bunu kəsmək var, bunu yapışqanla yapışdırmaq var, ona görə də biraz vaxt tələb edəcək. Yeni il astanasında olduğu üçün qızları asta-asta, yəni işə cəlb edirik. Nə edəcəklər qızlarımız? Eyni rəngdən mi istifadə etməlidirlər, yoxsa? Mən eyni rəngdə verdim ki, İş fərqlənsin sadəcə. Aha, amma bir şey var ki, qızlar, siz bunu düzəldin, qalanı mənlikdir. Sizə bəzi yeni il belə aksesuarları verəcəm ki, üstünü belə bəziyyəsiz qəşəng alınsın. Niyə də yox. İndi diqqətlə Lüdviya xanıma qulaq asaq. Buyurun, əzizim. Deməli, qızlar, iki qat qatlayırsınız, qatladınız. Bu qədər kəsin qırağından. Aha, iki qat qatlayıb, o qədər kəsmək lazımdır. O kəsim, bu kəsdiyimiz nəsə bizə karton lazım olacaq. 6 üçün. Aa, 6 üçün belə. Bu hissə üçün. Bəli. Belə, Lüdvə xanım, bu ki, ortasına bunu elədim, bax, bu ax
ağları elədim ki, nəsə bir şey olsun belə. Çox gözəl. Çox qəşəng alındı, hə? Sizin zövqünüz maşallah çox qəşəngdir. Zər axtarırdıq, zər ki, bu üstünü, çantanın üstünü Elmirə xanımın yaylığı yoxdur, onun gözündən uzaq. O sevinir axı onun yaylıqlarına. Oh, metanik dalcığa görə nə eləyir? Bax, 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 yaylığı belə eləyir, bundan zər tökülür axı. Bax, bax, baxın, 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 baxın. Çantam oldu belə zərri. Görürsün, sağlam olun. Bax, belə bir şey elədi. Qəşəng alındı, hə? Çox, çox qəşəngdir. Belə. Məncə yaylıq sizin özünüzün olacaq. Belə, ümumi işimiz yekunlaşdı. Görək qızlarımız nəyi necə etdilər. Hə, bu bitirdin. Bu bizim Gülnarın əlişidir. Mən də deyəcəm, bu nəyə oxşadı? Yolka kimi. Yox, yox, mən yolkadan çox, Lidvə xanım, yəni bu mənim fantaziyamdır. Elə bir ki, sıçanın buyunu belə, qulaqlarıdır belə. Nəsə, elə bir şey, kim qulaqlarıdır? Hə? Mickey Mouse-u. Ay, sağ ol, Mickey Mouse-a bənzətdim. Haradasa o çalarları oxşatdı, belə, maraqlıdır. Çox xoşuma gəldi. Davam edək. Ən zəif, ən zövqsüz incimə. Sən elə, bax, bu üç dənə bunu bilirəm. Mən... Görürsən, mən indi aparcılığa başlayıram, ya dedim sənə ki, mən baxçadan, yeri gəlmişkən, baxça demişkən, Lüdvə xanım, mənim 4 yaşım var idi. Mən artıq, bəlkə sizi xatırlayırsınız ya yox, dövlət televiziyasında aparıcı var idi, Allah rəhmət eləsin, Hicran Hüseynov. Hicran Hüseynov, kişi, saçları belə qalın, mən indi mütləq şəkildə onun fotosunu tapacam. İlk dəfə gəldilər, kastin keçirirdilər ki, bizə balaca qız lazımdır ki, aparıcı qismində Hicran müəllimin yanında olsun. Və mən, Hicran məni seçdilər ki, dilli dilavər və mən ilk dəfə 4 yaşımda veriliş aparmışam. Bəli, bəli. Yəni də 4 yaşımdan, Nərmin. Gözlərim də çox yaxşı görür, maşallah, hələ eynəksiz. Bu, bunun arxa hissəsidir çantanın. Bu, bunun arxa hissəsidir. Bunu elə belə saxlasaydın, daha gözəl olardı, nəinki ön hissəsi. Birinci, bura qızılı rəng vurmamalıydın. Pis deyir, mən... Mən anlayacaq, tüs hələ gəl eləmişəm. Sənəki kimi kliyəli qalmıyor. Heç nə xatırlatmır. Biz dedik ki, yeni elə olur. Fikir yoxdur. Bax, onu demək istəyirəm. Çox gözəl iş deyil. Ay, sağ ol. Amma... İndi belədir də. Yemək içirəndə əlcək qoymursunuz, kartof soyanda əlcəkini soyursunuz. Sən hər şeydən narazı olursan. Agresivsən. Agresivsən, niyə? Nə bilim, rəqibdir, bu oyundur bir işdə. Gülnar, biz burada ilan saxlamırıq. Örtülü bazar, söydanı pozar. Burada mədəni sürətdə rəqabət aparmaq lazımdır. Bazar deyil bura. Bəli. Cırmayaxı oynamırıq. Bütün bunlar birazdan üç gəlində. Deyir, mən... Mən anlayacaq, tüs hələ gəl eləmişəm. Sənəki kimi kliyəli qalmıyor. Heç nə xatırlatmır. Biz dedik ki, yeni elə olur. Fikir yoxdur. Bax, onu demək istəyirəm. Çox gözəl iş deyil. Ay, sağ ol. Amma indi belədir də. Çox sadədir, çox qəşəngdir. Yəni, Ürmə xanım yerin olsa, mən elə hamının əl işini qiymətləndirərdim. Yemək içirəndə əlcək qoymursunuz. Kartof soyanda əlcəkini soyursunuz. Sən... Hər şeydən narazı olursan. Agresivsən. Agresivsən, niyə? Nə bilim, rəqibdir, bu oyundur bir işdə. Gülnar, biz burada ilan saxlamırıq. Örtülü bazar, söydanı pozar. Burada mədəni sürətdə rəqabət aparmaq lazımdır. Bazar deyil bura. Bəli. Cırmayaxı oynamırıq. Bütün bunlar birazdan üç gəlində. Sən baxma ki, mən orada kombinə eləmişəm bu cür, mən bunu oxşatmışam, haradasa Lüdyə xanım bunları daha yaraşıqlı eləmişəm. Amma sən, bilirsən, bu yaşıl rəngdir, yaşıl hər rəngi götürür. Sənin bu qulpları, aksesuardır da bunlar hamısı, ağ rəngdə olduğunu düz demirəm, bunlar yaraşmadı. Sən sırf ağ belə... Gümüşü rəngdə eləməliydin. Haradasa bunları gözəl elədin. Bu, ora yaraşmadır. Davam edirik. Mən verəmişəm.
Mən də Hicran müəllimin də şəklini tapacam. Ola 90-cı illəri, 95-ci illərin o maşın bəzəmək, hətta mən onu oxşatdım. Bəz üç bir gül kimi qoyardılar o bir. Hə, sən Nəsə başa düşdün. Yəni toy nişan mərasimlərində belə bir şey. Adətən. Pis deyil. Pis deyil. Mən anacası səliqəli eləmişəm. Sanki kimi kuleli qalmadı. Niyə ki? Kleylər quruyur, o sallanır, o heç də, silikonudur, ancaq pis deyil axı, niyə elə deməyim. Və çox sadə və çox bəyəndim sənin də çantanın kəsimini, Fatma, çox bəyəndim, çox qəşəng eləmişdim. Və qızımızın əksanənin də əlişi çox sadədir, çox qəşəngdir. Yəni, Ülmə xanım yerin olsa, mən elə hamının əlişini qiymətləndirərdim. Çünki bu əziyyətli bir işdir. Mən belə fikirləşirəm. Mən sadəcə Hicran müəllimi, Allah rəhmət eləsin, Hicran Hüseynovun şəklini tapım ki, yəni bu insan Hicran baxın, bax bu insan idi. O vaxt mən uşaq idim, o saçları qapqara idi. Bax bu o vaxtı, bax bu insan Allah rəhmət eləsin, əlbəttə ki bütün belə deyək də, gözəl diktorlarımız, o cür diksiyaları var idi. Rafiq Hüseynov, baxın elə, bax elə icra müəllimin özü, Davud müəllim. Yəni, çox gözəl insanlar var idi ki, həqiqətən də çox peşəkar diktorlarımız olub və çox sevirəm, bax bu insanları. Belə, yeni il aksesuarlarımız, çantalarımız hazır oldu. Bir arada yığdı bizi. Bizim Lütfiyə xanımımız yeri gəlmişkən bu arada elə bir arada nöqtə az saytına da təşəkkür etmək istəyirəm ki, bizim veriliş haqda mütəmadi olaraq videolar, fotolar yerləşdirir. Təşəkkür edirəm orada çalışan bütün insanlara. Lütfiyə İbrahimova Glay Art. Bax, belə gedir Lütfiyə xanımın Instagram səhifəsi, çünki bu xanım tək belə şeylərini, bu onun üçün elə bir patrontumlarını çıtlamaq kimi bir şeydir də, biləsiniz. Amma əslində Lütfiyə xanım o qədər belə muncuqlarla gözəl aksesuarlar hazırlayır, deyərsən ki, heç nə. Zavuddur bu xanım, əməlli başdı, əməlli başdı. Təşəkkür edin xanıma, təşəkkür edin Lütfiyə xanıma. Mən sizi qəbul etsəniz, gələcəm yanınıza. Lütfiyə xanım, bir belə deyək də, evinizdə böyük bir, yəni geniş bir sahə olsaydı, orada özünüzün bir məktəbiniz olardı. O çox gözəl bir şeydir. Bunu istəyərdim mən. Çox qəşəng olardı, mən də gələrdim üst bəzəməyə. Çox sağ olun, təşəkkür edirəm. Hamıya təşəkkür edirəm. Yeni iliniz mübarək. Bax, bu cür hədiyələrlə bol olsun. Necəsiz qızlar? Yaxşı olun, çünki bugün bizim əhvalımız da, belə deyək də, yüksək oldu Elmira xanım. Yeni il ərəfəsində qızlarımızla, Lütfiyə xanım sağ olsun, belə bir çanta, çanta deyəməzdik, hədiyə paketidir bu. Əslində, dedi, bunu düzəldəcəyik. Mən də bir ideya verdim ki, niyə bunu biz yeni il, belə deyək də, hədiyə paketi etməyək? Bütün nə var idi əlimin altında, aksesuarları gətirdim, töktük. Söktük, hətta mən özüm də belə bir şey hazırladım. Maraqlıdır. Belə bir şey elədim, dedim ki, boş oturmayım. Belə bir şey elədim, hətta Elmira xanım sizin sandığınıza girib, oğurluq edərək oradan bir yaylıq götürmüşdür. Gördüm mən onu. Və onu belə-belə yaylığı belə eləyib. Çünki yaylıq bırak aldadır. Zəhri tökülübə belə bir şey elədik. Elə əl işlərindən başlayaq. Əl işlərindən başlayaq. Bu bizim əksanənindir, belə bir bəzək verib əksanədə. Bu Fatmanındır. Heç nə xatırlatmır. Yəni, fikir yoxdur. Biz dedik ki, yeni il olsun. Fikir yoxdur. Bax, onu demək istəyirəm. Sadəcə çantadır. Aha. Keçdik günlərin əl işinə. Bu da, məsəl üçün, bax, bu butaqlar xatırladır. Yeni il. Oyuncaqlarını xatırladır. Yəni, pis deyil. Sən biraz ağzını çox sadə eləmişsən. Bax, qızlar
forma veriblər. Yox, indi xanım. Amma sən eləməyəmsən. Sən istəsən eləyə bilərdin. Ürəyiniz dedi necə istəyir, hə? Yəni, sən sadiyə qaçmışsan da. Bilirsiniz, Elmirə xanım, mən də nəyə görə? Bəzəyimə görə mən əyri kəssəm, yəni başqa bəzək verirsəm. Heç bir ziyan verməzdi. Bəlkə də, ancaq mən belə, çünki aksesuara görə sadiyə. Yox, heç bir ziyan verməzdi o. Ən belə forma verir. Bəsit formada bizim qızımız eləyir, nəsə belə. O, həm qarı, həm də yolkanı istədim də xatırlatsın, ona görə. Hə, qardı. Qar dənəcikləridir. Yəni, qar dənəcikləri də yox, pəncəriyə ki, naxış vururlar, qar naxış vurur. Elə bir şey xatırladır bu. Pis deyil, nəmin? Pis deyil, işləmsin. Buyur, nəmin. Yəni, çox gözəl iş deyil. Ay, sağ ol. Amma, indi belədir də. Ən gözəl iş mən dalında, Elmirə xanım. Bəli, bugün yaylıq Mətan xanıma düşür. Hə, desən, aləm dağlarda. Belə, bugün bizim ilk tapşırığımız kartof soymaq yarışı idi. Maraqlı bir yarış oldu. Beləliklə, 14 ədəd gəldi, çıxdı günlarda. Fatma dedi ki, 13 nəsdiyə nəsdi günlarda dedi, elə məndə də 14 bəsdir. 13 gəldi Fatmada, 10 ədəd əksanə təmizləyə bildi. Uşaq da deyir ki, gücüm elə ona çatdı. Boyum nədir ki, təmizlədiyin nə olsun? 7 ədəd də Nərmindən gəldi. Kartofun olacağı nə idi? Siz onu hələ bir sayını da az eləyirsiniz. Əlcəklərimiz də əlimizdən sürüşürdü, bıçağın ucunu deyirdi. Əlcəyi çıxarardım. Pisti, hə? Kartof soyanda niyə əlcək qoyursan? Yemək pişirəndə əlcək qoymursunuz. Kartof soyanda əlcəklə soyursunuz. Hamımız əlcək qeyindik. Məxan, mətbəxtdə mən olmadım. Yəni, getmişdim sabahın verilişi üçün dırnaq almağa. Sabah qızlar dırnaq təmizləyəcək, onun üçün getmişdim, bəli. Bax, görürsünüz ki, dedim ki, gedim təzə dırnaq olsun da, getdim onları almağa tapşırıq üçün. Siz mətbəxtdə dada baxdınız, nə idi, necə idi, dadına baxdınız da yəqin ki. Baxdım. Aha. Bu İspanya yeməyi idi, elə bir ki, yəni, mən əslində özüm eləməmişim onu. Aha. Mən bilmirəm, o nə qədər düzüdür. Nə qədər səhvidir, onu usta bilər. Aha. Amma belə dad baxımından mən onların kartoflarını gördüm. Elə bir kartofu palçığa batırıb yığmışdım qaba. Buyur. Qapqara. Niyə qaralmışdı? Sən qaralır istiyordu həndə. Bilirsiniz niyə o hel oldu? Ola bilər yağdan da ola bilər. Çünki əti qızartmışdı, ətin yağında dəyişdirmədi. Ancaq deməzdim, məndə kartoşka qaralmamışdı. Səndə də qaralmışdı. Qaralmışdı, qabıqlı onda da qaralmışdı, məndə də qaralmışdı. Qapqara, elə bir ki, yerin palçıdır. Siz gələk dəyişdirdiniz. O qabıqlı idi kartoşka. Bəlkə də ola bilsin, mən dəyişdim. Qabıq ağdır. O, gördüm, kömür rəngindədir. Dəyişdi, mən dəyişdim. Mən sizə bir şey deyim, bax. Elmirə xanım haqlıdır. Evdə, ev şəraitində ət kotlet eləyəndə o kotletin yağına kartoşkanı da qızardandır. Necə qəşəng olur? Həm dadlı olur, qəşəng olur. Amma qaralmır axı. Qaralmır, bəs mən ona deyirəm, qaralmır. Əksinə daha dadlı olur. Mən belə maraqlı gəldi ki, niyə qaralmışdı? Olmuşdu, sonra pişmişdi kartoşka bilə. Bizdə eyni formada qaralmışdı. Amma əvvəldən kəsmişdi kartolu. Kartoşkanı ətlə bərabər doğramışdı. Hə, bəlkə də qalıb deyə ola bilər. Amma pişmiş kartof qalıb qaralmazdı. Xeyr. Məsələn, o mənə çatmadı ki, bu kartoflar qapqara yanında. Mən hələ deyib fikirləşdim, bu nədir belə? Qabığı ilə olduğuna görə ola bilərdi. Xeyr. O da deyil. Xeyr, elə deyil. Yəni, xoşunuza gələn bir dad oldu mu, Elmirə xanım? Kartofları heç biri xoşuna gəlmədi. Düzü ki, rəngindən adam istəmirdi, heç ağzına vursun. O qədər protinli bir şey idi yanında, qapqara. Mən xoşuma gəlmədi kartofları. Amma belə götürəndə o hazırladıqları lavaş içi günlarda yaxşı idi, dadı, duzu, hər bir şey yerində idi, nərimində yaxşı idi. Baba? Hə, düzdür, düz doğranmamışdı, usta onu dedi. Dedi ki, düz doğranmayıb, amma dadı, duzu yerində idi. Fatimədə kəmidi duzu, əksanədə kəmidi duzu, ikisində kəmidi. Amma o ikisinin dadı, duzu yerində idi. Belə.
5 gəlinə baxın, görün nələr olacaq. Onlar keyiz uğrunda yarışırlar. Xaş var, yaxşı xaş var. Fatma və Gülnar söz savaşına çıxdı. Çox da dadlı çıxdı. Sən öz yerə danış. Sənin paxıllıq əgər canıbı bürüyübdürsə, ona mən nə deyim? Qaynana narazı qaldı. Tük yox, dəri də qalmayıbdı. Bircə sümükləri qalıbdı. Kim xəbərdarlıq aldı? Gələn dəfə hamının yeməyini tuz atacaq. Biləcəksiniz. Bütün bunlar sabah saat 13.45-də 5 gəlində. Baş sponsor Patron tumları. Bu da sizin mətbəxiniz. Bugün yaylı. Gülnar açılır. Da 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 da. İndi bir şey. Az Gülnar olur. Az. Gülnar hanım, indi bilmirəm, ikinci yaylığı da kiməsi təqdim edəcək ya yox. Gülnar sənə ünvanlanacaq, fikrim olacaq. Diqqətlə qulaq as. Buyurun. Yaylığı olacaq mı? Xeyr, bugünkü bu qədər. Bugünkü bu qədər. Günlar, nə demək istəyirdim sənə? Sən çox, belə deyək də, əməkdar iştirakçısan. Yəni, bütün işlərin öhdəsindən gəlməyə həm həvəsin var, həm də gündəlik. Ötən həftə də bunu biz gördük, qonaqlığında da İlmira xanım sənə qiymətləndirdi. Bu həftə də, məsəl üçün, iki gündür, artıq iki yaylığın var. Amma nədənsə, sən hər şeydən narazı olursan. Narazı deyiləm. Agresivsən. Agresivsən? Niyə? Agresiv əslində elə bir insan deyiləm. Mənim təbiətim, sakit təbiətli insanam. Sən sakitsən? Yox, yəni ki, ta ki o bir şey deyirlər, yəni ilanın quyruğunu tapdalamayana qədər. Yəni mənə də haradasa, nə bilim, rəqibdir, bu oyundur bir işdə. Gülnar, biz burada ilan saxlamırıq. Mən ümumiyyətlə məsələn... Çalış heç kimin quyruğunu tapdalamasın. Burada mədəni sürətdə rəqabət aparmaq lazımdır. Bəli, bəli, yəni rəqabət... Amma mədəni sürətdə, bazar deyil bura. Bəli. Cırmayaxı oynamırıq. Bazar demişkən, örtülü bazar sövdanı pozar, yəni dostluğu pozar. Dost olmaq, bilirsiniz, 4 hərfdən ibarətdir də, nə heycaya bölünür, nə bir şey. Dost. Hamı biri-birinə dost deyə bilər, hə, İlmira xanım? Hamı deyə bilər ki, o mənim dostumdur. Dost ya bir olur, ya iki. Canı yanan ya bir olar, ya da iki. Canı yanan ya bir olar, ya da iki, ya iki, o da bir də görsünüz ki, olmur. Yəni, nəyə demək istəyirəm? Siz burada rəqibsiz. Kənarda dost ola bilərsiniz, nə bilim, düşmən də, mehriban düşmən də ola bilərsiniz. Yəni, bura eşirdi. Sizə görün, nə qədər insan baxır, ana baxır, bacı baxır, dayı baxır, xala baxır, qohum məğrəbə baxır, iş yoldaşı, nə bilim, hər bir kəs baxır. İnsanların o baxış prizmasını dəyişməyin. Elə eləməyin ki, 5 gəlin başlayanda deməsinlər ki, of, Gülnara görə göndərdim, of, Nərminə görə belələdim. Onu dedizdirməyin özünüzə. Bugün siz buradasınız, sabah başqa yerdəsiniz. Bir insan insana rast gəlir, dağ dağa rast gəlməsə də insan insana rast gəlir. Yəni, o hörməti qoruyub, saxlayın. Hər bir sahədə belədir. Tək iş verilişdən getmir. Yaxşı, özünüzdən müğayət olun, özünüzə yaxşı baxın. Güc topluyun, sabah dırnaq təmizləyəcəyik. Ura, xaşa gəlin. 5 gəlində sabah xaş qonaqlığıdır.